Məcburi köçürülən işgəncə dövlət komitəsində bunu necə paylayırlar, bunu necə verirlər, bunu mənzillər necə insanları məcburi köçürülərə özə müvəqqəti evlər. Müvəqqəti evlər, sabahları bizim torpaqlarımız qaydandan sonra o evlər təhvil verəcəyiz, sizin kimi jurnalistlərə, sizin kimi evsiz işçi o qədər adamlar var ki, onlara verir, çıxıb gedəcəyik biz. Heç kim elə bilməsin ki, o evlər məcburi köçkünlərə verir. Orada müvəqqəti, orada kirayə kimi qalır məcburi köçkünlər, hal-hazırda. Mövzudan yayınmayaq, konkret yeyinti hallarla bağlı. Yeyinti hallarla bağlı mən yenə də deyirəm, məcburi köçkünlərə verilən evlərlə bağlı deyə bilərəm ki, Azərbaycan Respublikası Nazirlər Kabinetinin 65 nömrəli qərarına uyğun evlər verilməyib, yəni otaq sayıları və orada ailə tərkibi nəzərə alınmayıbdır. Bunu dəfələrlə də deyilibdir, sosial şəbəkələrdə də hər gündə deyirəm, qışqırıram da elə deyirəm də, deyə-deyə də gedirəm. Nazirlər Kabinetinə uyğun verilmişdir. Hal-hazırda Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsində faktik olaraq keçmiş rəhbərliyin və indi də gedən abnalistikalar bilirsiniz də nədir abnalistika? Abnalistika odur ki, görülməyən işə pul köçürürlər, onlar da dövlətin büdcəsinə çıxardılar və onu şəxsi konkret kimin rəhbərliyi altında edilir bu işlər? Onu kimin rəhbəri indi hal-hazırda Qaçqınlar Komitəsinin rəhbərliyində kimdir? Yəni düşünürsünüz ki, birbaşa Rövşən müəllimin xəbəri var bu məsələlərdə? Siz dövlətin büdcəsindən ayrılan vəsait, mənzil istismar departamenti, qaçqınlarla bağlı mənzil istismar departamenti var, 101 dənə qəsəbəni saxlanmağından ödər. Bu tikilən evləri saxlamaq lazımdır. Tikdin təhvil verin diyor ki, bu evlər tikiləndən sonra bunu saxlamaq lazımdır. Bunun kommunal ödənişləri var, bunun lifti var. Bunların hamısına dövlət tərəfindən, Nazirlər Kabinetindən hər il Qaçqın və Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsinin Mənzil İstismar Departamentinə pul ayrılır. 3 milyon, 4 milyon, 4 milyon yarım ayrılır. Onlar aidiyyəti üzrə jeklərə çatdırılmır. Bəzi şəxslərin, yəni ki, o firmalara, belə deyək, abnalistik olunur, MMC-lərə nağdlaşdırırlar, hamısını da çıxardırlar, qoyurlar ciblərinə Məcburi Köçkünlərin. Siz bir zaman bildirmişsiniz ki, çıxışlarınızdakı hansısa məmurun qohumlarına o mənzillərdən verilir. Yəni... Bəli, bu dəqiqə Sumqayıtda 12-ci mikrorayonda mənə gələn məlumata görə, yəni bildiyim məlumata görə Əli Həsənovun Qaçqın və Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsinin keçmiş sədrinin qardaşı oğluna, qardaşı qızına, yəni ki, deyilənlərə görə ağır durumda yaşayıblar, zirzəmidə yaşayıblar, nə bilim, məktəbdə yaşayıblar, bilmirəm. Neçə illərdir komitədə rəhbərliyi olan bir insanın, yəni ki, qohumlarına Qaçqın və Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsinin sədri Rövşən Rzayev və onun aparatının rəhbəri, ev vermə, xüsusi ev vermə komissiyasının sədri Elnur Zeynalov üç otaqlı ev verir deyilənlərə görə. Ondan da başqa bəzi məmurların da qohum əqrəbələrinə verir. Gedib 12-ci mikroyuna baxın, Qobu Parka baxın, Müşfiq qəsəbəsinə baxın, Kürdaxanı Məhəmməddə baxın, hamısının otaqları bağlıdır. Ağır durumda olan məcburi köçkünlər də qalıb da ortalıqda bütün gün ərizə yazır. Qobu Parkda bir zaman problem olmuşdu, siz də bu barədə danışmışdınız. İndi bu dəqiqə orada ən böyük problemlər hansıdır? Ən böyük problemlər, yəni ki, orada böyük problemlər hal-hazırda yavaş-yavaş qapadılır. Problem ondan ibarətdir ki, hal-hazırda otaqlar da boşdur və ölkə rəhbərliyinə Qobu Park yaşayış massivi ilə bağlı, kompleksinə bağlı düzgün informasiya verilmir. Bax ki, məcburi köçkünlərlə bağlı düzgün məlumat verilmir. Bax, bunu mən deyirəm. Buna cavabdə şəxs kimdir? Yəni, kimdir bu işdə günahkar? Qaçqın və Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsi, Dövlət Komitəsinin rəhbərliyi. Bu məcburi köçkünlərin hal-hazırda mən məcburi köçkünəm, mənim belə geyimə baxmayın, mən məcburi köçkünəm, Ulu Öndər İdar Əliyevin göstərdiyi bir yolla gedirəm. Kim də bu yolla çıxsa, demişəm, baxmayacaq kimliyinə nasıl olmayacaq, hamısını ifşa edib deyəcəm sizlərlə. Məlumat verə-verə inşallah. Əlimizdən gələndə biz dövlətimizin başçısına dəstək verəcəyik ki, dövlətimizdə şantaj yaratmasınlar.